Qəzva terroristinin gətirilməyinə. Ordumuz nədən geri qalıb? Ordunu məlumdur, qoyuram qurağa. Siz daxil qoşunların döyüşməyini mən gözümlə şahid oldum. Füzuldaydı, Ahanyan səhətində tanklarımız, BMP, biz həmin o hərbi sərəydi. Texnikalarımız sıradan çıxdı, zədələnən oldu, mina düşdü, sıradan çıxdı. Şəxsiyyət düşdü, piyada gedir, döyüş piyada gedir. Tankda olan, BMP'de olan tankda sniper olmur. Snipersiz idik. Məyən döyüşdə də ləngilmələrimiz oldu. Bizə daxil qoşunlardan 3 nəfər sniper verdilər. Bakıdan Məmmədov Visaydı, Yevlatan Sərvəmsə Elvindən Əhməd. 3 nəfər sniper verdilər. Daxili qoşundan verdilər. Biraz bilsiz mi? Dedi, daxili qoşundur. O qədər əhəmiyyət vermədi. Daxili qoşunlara sniper hara deyib. Ha, 2 gündə, 2 gün ərzində 10 nəfər bu düşmənə yetki verdilər. Bir balaca, yəni olan hadisəni danışım. Məmmədovla Elvin diyorsa İsa ilə Elvini göndərdim qabağa, döyüşdən qabağa mövqey tutsunlar ki hərəkət sniper kimi, bəli, gecə gözlü kəndində həmin orada heykəl var, birbaşa Stalingradı xatırlayır, xarabaların içərisində heykəl orada, o ikisi orada mövqey tutdular. İndi döyüş başlayıb, pehota irəliyir, yəni piyadamız irəliyir, düşman başlayır ateş açmağa. Mənim yanımda duran sniperin biri deyir ki, dostlarım oradadır, dostlarım oradadır, mən gedim rəis. O da alovdur, o da alov var orada, ölüm gəlir. Bu deyir ki, mənim dostlarım orada qaldı. Tək buraxmaq istəyir. Bunu da, bunlar mənə daxil qoşundan verilibdir, şəhid olar, nə olar, mən bunlara təhvil verməliyəm. Yanımda ehtiyac saxlayıram ki, başlarına bir iş gəlsə, bununla gedim o oğlanın cəsədini götürüm, yaralarını götürüm ki, təhvil verək. Təhvil verə bilərəm, mən bunların qarşısında yəni, başa aşağı qalmayayım. Bu deyir, gedək, gedək, dedim, ged 15 metr qabaqda uzan. Getdi ora, uzandı, hamısı evlər sökülübdür, hasarın bir tərəfinə düşdü minamyot. Bu qayıtdı, yanına geri qayıtdı, didarəsi yerimi aşkar elədilər. Erməni atır da, bizimki hüzum keçir, erməni atır. Dedim, keç o bir tərəfdə sökən. O tərəfdə getdi, yəni qabağa da irəli. O tərəfdən irəliyəndə düz yanına minamyot düşdü. Toz duman getdi, başını saldım aşağı. Dedim, bu gedə gələnlərə mən nə deyəcəm? Onun haqqında. Baxdım ki, başını tuta-tuta gəlir, toz duman yatıb. Dəbirqəsini də çöl tərəfdən deşir, qəlpə içəri tərəfdə çıxa-çıxda qalıbdı. Yəni, başına dəyinmirdi. Deyir, əs, 20 gənə deyir, aşkar elədilər, deyir, bua deyir. Biraz zədələnmişdi, day yanımda 30-dürdüm. Düşmənə o qədər yaxınlaşdıq orada. Düşmən artıq artilleriyle vura bilmir. Çünki vursaydı, özlərinkinə də fəsad törədə bilərdi. Artıq səngərdən qalxdılar, qumbaratanla vurmağa başlayanda, vurmaq istəyanda. Həmən Məmmədov isə bizim o sniperimiz, yəni daxil qoşunları. Neçə dənə erməni sniper, ermənin vururdu, qumbaratanla tutan sniper deyəndə yıxılanda, geri yıxılanda. Qumbaratanı göyə qalxırdı. Məmmədov isə xəsərət daldı, kontrolünü aldı, lakin oradan döyüşdən çıxmadı. Bu daxili qoşunlar.